Planda var, elbette ki bu ilin planında duetler var, maraqlı layihələr var. Özüm de onları heyecanla gözləyirəm. Elə bir həyat, yaradıcı həyat yaşamışam ki, tamaşaçılarımın önündə o baxan deyər ki, çox ağır, çox çətin oldu. Amma məsələn, bəlkə unutmuşam, bir insan ağırlarını tez unudur. Bəlkə unutmuşam deyə mənə çətin gəlmir. Nəsə bu yolum mənə çətin gəlmədi. Ona görə də tamaşaçılarıma çox borcluyam ki, məni çox vurmadılar. Vurdularsa ən axırıncı momentdə həmən öpüb bağırlarına basdılar. O da mənə çox güc verdi. Mən hər klipdə xəsarət alıram. Bu fərqli məqamlarla yəni elə bir yetirə də bilərəm, yetirilə də bilərəm. Asan keçəndə elə bir ki, nəsə alınmadı, nəsə eləmədim, nəsə belə. Amma o enerjini ki qoymadın, o məqamlar olmayanda ləzzəti də olmur. Ayın Kasımova əlbəttə çox var idi, onun bu qədər tamaşaçı, bu qədər layihələri var. Aygün Kazımova nə qədər varlıdırsa, o bizim mədəniyyətimizə o qədər xeyirlidir. Çünki mən varımı, yoxumu, çünki əvvəllər yoxumu da qoyurdum, indi varımı qoyuram. Mən kainatla elə bilir ki, əməlli başlı kontrakt bağlamışam. Nə baş verirsə bir də görürsə, hansısa bir hadisə, nəsə, həmən gecə, ya gün orta, ya axşam o mövzuda bir bəstəkar mənə mahnı atdı. Yəni, çox belə maraqlı bir şeydir, amma prinsipəl olaraq ki, mən bunu yaşayıram və buna mən mahnı bəstələyim, nəsə o, bəlkə də o şeydən artıq çıxmışam mən. İndi daha çox və hər daha da çox, ildən ilə daha da çox başqa şeylərə üstünlük verirəm.